Nazlı Yarım. Oxuyur Azərbaycanın xalq artisti Canali Əkbərov. Mənim əzizlərim, bu gecədə bu mənəvi ocağımız sayılan Muğam Teatrı və gözəl sənətkarımız, mənim gənclik dostum, həmkarım, evimin qonağı Azərbaycanın bir neçə bölgələrində məni öz tarında müşayiət edən Bəhrəm Nəsibovun, gecəsində danışmaq da gözəldir, oxumaq ondan da gözəldir. Bilirsiniz, Bəhrəm Nəsibovun mahnılarına qulaq asanda onun şəkilini görürsən. Nə qədər o milli naxışlarımızı melodik baxımından o kompozisiya şəkilində düzüm-düzüm-düzüb onlardan o el dilində deyəndə ibarət tikib. Onun bütün mahnıları qənimət mahnılardır, onun bütün əsərləri qənimət əsərlərdir. Ədalət, həqiqət, nazilər, amma üzülməz deyiblər. Bak, fikir verin, illər ötdü, ötdü, ötdü. Bəhrəm Nəsibovun əsərləri xalqın qəlbində, hislərində nəşr olunmuş bir dahiyyəni əsərlər kimi yaşadı və bugün öz nətərdiyələr pöhrəsini atdı, xalq onu dəstəklədi, xalq onu alqışladı. Hətta Azərbaycan televiziyası da bir müddət onun mahnılarına embargo qoyan bir televiziya, amma bugün görürsünüz, onu çəkir. Bu həqiqətin, ədalətin qələbəsidir. Mən çox sevinirəm ki, bu gözəl sənətkarla mənim sənət dostluğum olub, mənim yoldaşlığım olub, onun nəcibliyinin, onun yol mədəniyyətinin, onun sənət mədəniyyətinin şahidi olmuşam. Mən onun bağlarını gördüm, xanımını gördüm, oğul balasını gördüm, hətta oğulundan bir zarafat da elədim. Dedim, oğul bala, sən papadan 10 santı hündürsən. Eşq olsun sizə. Eşq olsun hamınıza ki, bugün Bəhrəm Nəsibovun gecəsini gözəlləşdirmişsiniz öz gözəl alqışlarınızla və bu Muğam Teatrı həqiqətən bir halal bir ocaq olaraq Arif Qaziyevin rəhbərliyi ilə Ağa Cəbrailin o dörd simli kamançasının harayı ilə biz hamımız burada Ülvi gecənin şahidləriyik və hamımız bir ağızdan deyirik ki, Bəhrəm, sən ancaq fiziki baxımdan bizdən uzaq düşmüşsən, mənəm bizimləsən. Yaramayan aman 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 ey
yar yar aman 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 Gani gani rahmet edesin.